olmaz dəfələrlə Dövlət Miqrasiya Xidmətinə yazılı və şifahi müraciətlərimi bildirmişəm. Baxmayaraq cənab general Fusol Hüseynov bizi heç bir halda araşdırmadan, aydınlaşdırmadan kanalımıza müraciət edən Naftalan şəhər sakini Paşayev Rüstəm Fəxrəddinoğlu deyir ki, Dövlət Miqrasiya Xidmətinə yazılı və şifahi halda müraciət edərək tutarlı səbəblər göstərməsinə baxmayaraq və məsələni dəqiq araşdırmadan və onun əcnəbi vətəndaşı olan həyat yoldaşını ölkədə qalma müddəti bitdiyi üçün cərimə ediblər. Rüstəm onu da qeyd edir ki, yoldaşının qeydiyyatdan keçə bilməməsinə səbəb həm ölkədə xüsusi karantin rejiminin olması və eyni zamanda yoldaşının hamiləlik keçirməsi olub. Ölkədən çıxmağın da mümkün olmadığı üçün yoldaşının məcburiyyətdən burada qaldığını deyir. Məsələ ilə əlaqədar general Vüsal Hüseynova məktub ünvanlayıb köməklik olmasını istəsə də heç bir nəticə görmədiyini deyir. Rüstəm bu cərməni ödəmək üçün maddi imkanının olmadığını və bu məsələdə ona ölkə başçı İlham Əliyevin kömək olmasını istəyir. Daha ətraflı şikayətçinin özündən eşidək. Mən Paşayev Rüstəm Fəxrəddinoğlu Naftalan şəhərində yaşayıram. Müraciətim sizə Dövlət Miqrasiya Xidməti ilə əlaqədardır. Ümid varam ki, bunu işıqlandırası lazım olan orqanlar buna baxıb bizim həllimiz barəsində bir nəticə göstərələr, bir səy göstərələr. Çünki mən bir neçə dəfələrlə Dövlət Miqrasiya Xidmətinə yazılı və şifahi müraciətlərimi bildirmişəm. Hətta artıq vəziyyət o yerə gəlib çıxıb ki, cənab general Fusol Hüseynova da Telegram vasitəsilə mən telegramımı göndərmişəm, obyektiv səbəblər göstərmişəm. Yəni səbəblər odur ki, mənim yoldaşım Paşayeva Zarina Suvankulovna qızı Azərbaycan Respublikasına pandemiyadan əvvəl daxil olmuşdur. Bircə nikahımız da var, yəni hətta övladımız da var. Biz oturma izni almışdıq. Oturma izni də yanvar ayının 10-unda yəni bitmişdi. Biz bununla bağlı miqrasiya xidmətlərinə müraciət eləməli idik artırılması barədə və hətta ki, ölkənin çıxışı barəsində. Ölkədən də heç cür çıxa bilmirdik. Çıxa bilməmə səbəbimiz yəni sərt karantin, dünyada sərt karantin rejimi olduğuna görə yollar hər tərəfdə bağlıdır. Gəncə miqrasiya xidməti də və ya da Yevlax miqrasiya xidməti də pandemiya ilə əlaqədar bizə karantin rejiminə olduğuna görə həmin vaxtı yanvar ayının 10-unda sərt karantin rejimi idi deyə biz həmin rayona giriş çıxış edə bilmirdik. Bununla əsasən yoldaşım həmin vaxtı artıq üzr istəyirəm, 32 həftəlik amilə idi, maşın olmazdı, gediş-gəliş olmazdı ona, ağır vəziyyətə keçirdirdi hamiləliyini və ayrıca biz orada oturmamızı uzatmaq üçün də bizə miqrasiya xidmətindən ev sahibinin də həmən, məsələn, miqrasiya xidmətindən yaxınlaşmağı bizə deyilmişdi. Ev sahibi atam, məsələn, Paşayev Fəxrəddin Xamoyoğlu da 65 yaşdan yuxarı olduğu üçün virus götürmə riski daha çox olduğuna görə biz həmən şəxsi, məsələn, atamı da ora aparma bilməzdik. Yəni, heç cür onsuz da giriş-çıxış yox idi. İndi mən bununla bağlı əsas səbəblər göstərmişəm. Amma buna baxmayaraq cənab general Fusol Hüseynov bizi heç bir halda araşdırmadan, aydınlaşdırmadan mənə məktub göndəriblər Telegram əsasında yazılıbdır. Siz Dövlət Miqrasiya Xidmətinə ünvanladığınız 09.01.2021 tarixdə Telegramınıza adiyyatı üzrə baxılmışdır. Amma halbuki baxılmamışdır buna. Qanunvericilikdə cərimədən azad olunma ilə bağlı hər hansı bir hal nəzərdə tutulmamışdır. Ərizənizdə qeyd olunmuş məsələ ilə bağlı adiyyatı üzrə Gəncə Regional Miqrasiya İdarəsinə müraciət etməyə tövsiyə olunur. Zatən mən Gəncə Miqrasiya İdarəsinə mən başvurmuşdum. Gəncə Miqrasiya İdarəsinə mənə təkrar, yəni mən Fusol Hüseynova göndərdiyim Telegram əsasında mənə yenə Gəncə Miqrasiya İdarəsinə göndərirlər, yönləndirirlər. Onsuz da Gəncə Miqrasiya İdarəsi mənə cərimə tətbiq olunacağını, yəni qəti sürətdə, hətta kobudcasına belə deyim, cərimə tətbiq edəcəyini demişdilər mənə. Mən bununla bağlı, yəni sizə müraciət edirəm ki, ümid varam ki, mənim bu problemlərimi işıqlandırasınız. Mən hətta cənab Fusol Hüseynova göndərdiyim məktubun bir nüxsəsini də Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə Müvəkkilinin Ombudsman aparatına da bildirmişdim. Ombudsmandan da mənə qeyd olunmuşdu ki, yəni hələ də nəticələr bizə verilməyibdi, biz də ünvanlanmışıq miqrasiya xidmətinə. Amma hələ bizə rəsmi olaraq bir cavab gəlməyib. Məşğulluqda bir ildən artıq işsiz kimi qeydiyyatım var.
Hesarda işləmirəm. Atamın himayesinden dolanırıq. Yani atam da pensiyonlar adamdır. 65 yaşdan yuxarıdır, 70 yaşı var. Yani xahiş edirəm bunları nəzərə alıb bir qərar qəbul eləyərlər. Yani mənə güzəşt edirlər. En azından mən hesarda işləmirəm ki, mən aparım 300 manat və ya da 400 manat cərməni ödeyim. O bir şəraitim yoxdur. Heç bir araşdırılmadan, heç bir göstəriş verilmədən, heç bir qapını döymədən cərmə yerində qaldığını bildirirlər. Yəni mən öz istəyimlə burada qalmıramışam, Azərbaycan Respublikasında olmamışam. Pandemiyayla əlaqədar mənim yoldaşım Özbəkistan vətəndaşıdır. Özbəkistana gedə bilmir və hətta artıq övladımız da Azərbaycanda dünyaya gəldi. Gəncəyə gəlməlisən, nə bilim, nə qarmalısan. Mən deyirəm ki, qardaş, mənim heç imkanım yoxdur ki, mən durum 30 manat, 50 manat durdum, Gəncəyə taksi maşınla gəlim mən oraya. Yollar bağlıdır, avtobuslar işləmir. Mən neynə gələ bilərəm axıra? Mən bir ildən artıq da işsiz statusundayım. Məni işlə təmin eləmirlər. Dalan məşğulluq idarəsi. Yəni problemim budur. Çox xahiş edirəm, bunu işıqlandırasınız. Prezidentimiz də baxsın, Mehriban Əliyev də çox-çox xahiş edirəm bununla bağlı. Göstərişlər verilsin, mənə köməkli olunsun. Yəni mən də bir Azərbaycan Respublikasının vətəndaşı olaraq istəmərəm mənim də haqqım, hüquqlarım Azərbaycan Respublikasında pozulsun.